İstər televizorların çalçağır etməsi, istərsə bu hadisəyə münasibət, milli şuurun olmamasını, insanlara dəyər verilməməsini, vətən-millət üçün çalışan adamların, televiziyalarda çalışan əməkdaşlar üçün xüsusi əhəmiyyət daşımadığını göstərir. Bunu dünən baş verən helikopter qəzasından sonra musiqi, əyləncəli verilişlər yayımlayan telekanallarda proqram planlamasına etiraz edən Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlal oğlu yeni çağaza açıqlamasında deyib: "Partiya sədri bunu həmin qəzada həlak olan insanların 44 günlük müharibədə müstəsna xidmətləri olan insanlara dəyər verilməməsi kimi qiymətləndirib. Əgər 14 nəfər Azərbaycan ordusunun zabiti həlak olubsa, matəm elan olunmayıbsa, bayraqlar aşağı salınmayıbsa, xarici ölkə səfirliklərində jurnallar qoyulub, başsağlıqlar qəbul edilmirsə" Bu o deməkdir ki, baş verən hadisəyə ciddi qiymət verilmir. Bu ölənlərin arasında 44 günlük müharibədə ordumuzun qələbə çalmasında müstəsna xidmətləri olan insanlar var. Hansı ki, onların içərisində hava hücumlarından müdafiə qurğularının məhv edilməsindən qeyri-adi rol oyyub. Onların hətta xidmətini nəzəri alsaq, hər biri milli qəhrəman səviyyəsində işlər görmüş şəxslərdir. Milli vəkil Ağil Abbas da fəciə yaşanan bir dövrdə telekanalların əyləncəli və musiqi li proqramları yayımlamasına qarşı çıxıb. Bütün telekanallar acı xəbəri yetərincə işıqlandırdı. Təbii ki, istəməzdim telekanallar çalçağır etsin. Amma məsələnin digər tərəfi də var. Bizə düşmən də baxır. Onları sevindirə də bilmərik. Amma dünənki hadisədən sonra telekanallar proqramlarına əl gəzdirməli, bu qəzanı nəzərə almalı idilər. Gərək belə olmayaydı.